Вести Дагестан. Danışır Mahaçkala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində Mahaçkala 105.6, Dərbənd 104.9, Xasavyurt 101 FM diapazonunda xəbərlər buraxılışını dinləyirsiniz. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Rusiya Federasiyası Prezidentinin Şimali Qafqaz Federal Dairəsində səlahiyyətli nümayəndəsi Yuri Çayka işgüzar səfərlə Dağıstana gəlib. Hava limanında qonağı Respublikanın rəhbəri Vladimir Vasiliyev Rusiya Federasiyası Prezidentinin Şimali Qafqaz Federal Dairəsində səlahiyyətli nümayəndə aparatının Respublika üzrə baş müfəttişi Aleksandr Stepanov qarşılayıb. Yuri Çayka və Vladimir Vasiliyevin iştirakı ilə Respublikanın sosial-iqtisadi inkişafı ilə bağlı yığıncaq keçirilib. Tədbirdə milli layihələrin tətbiqi diqqət mərkəzində durub. Dövlət Duması Konstitusiyaya dəyişikliklərin yeridilməsini təsdiqləyib. Düzəliş üzrə 200 təklif nəzərə alınıb, 175-nin isə rədd edilməsi tövsiyə olunub. Bütün düzəlişlər Konstitusiya quruluşunun insan, hüquq və azadlıqlarının təməllərini möhkəmləndirməyə yönəldilmişdir. 383 deputat düzəlişlərin lehinə səs verib, əleyhinə səs verən olmayıb, 43 deputat bitərəf qalıb. Təklif olunan düzəlişlər Federasiya Şurasına təqdim ediləcək, sonra sənəd Rusiya Federasiyasının prezidenti tərəfindən imzalanır və düzəlişlər dərc olunur. 18 yaşdan yuxarı Rusiya Federasiyası vətəndaşları düzəlişlərə səs vermək imkanından istifadə edə biləcək. Səs vermə günü, istirahət günü elan ediləcək. Respublika başçısı Vladimir Vasiliyev Skolkova fondunun vitse-prezidenti Aleksey Belyakov ilə görüşmüşdür. İclasda texnoloji sahibkarlığın inkişafı və Dağıstanda innovativ ekosistemin yaradılması üçün mümkün dəstək tədbirləri müzakirə edilmiş, texnoloji fəaliyyətin sürətləndirilməsi üzrə müasir metodlara əsaslanan sahibkarlıq fəaliyyətinin təkmilləşdirilməsi təklifləri nəzərdən keçirilmişdir. Aleksey Belyakov texnoloji və innovativ layihələri dəstəkləmək üçün regional vasitələrin yaradılması mexanizmlərini ətraflı izah edərək Dağıstanda innovativ ekosistemin yaradılmasına real dəstək verməyə hazır olduğunu bildirdi. Görüşdə Dağıstan Respublikası Hökuməti başçısının birinci müavini Hacı Məhəmməd Hüseynov və Dağıstanın İnkişaf Korporasiyası Səhimdar Cəmiyyətinin baş direktoru Artur Əlibəyev da iştirak etmişlər. Dağıstan rəhbəri Vladimir Vasiliyevin rəhbərliyi ilə Respublikada nizam-intizamın təmini mövzusunda Koordinasiya Şurasının iclası keçirilib. Tədbirdə miqrasiya sahəsində hüquq pozuntularına qarşı əlavə tədbirlər, habelə miqrantları cinayət mühitinə cəlb etmək cəhdlərinin aşkar edilməsi qarşısının alınması məsələsinə baxılıb. Vladimir Vasiliyev qeyd edib ki, 2019-cu ildə 617 mindən çox xarici vətəndaş Dağıstan sərhəd keçid məntəqələrindən keçib, bu da əvvəlki illə müqayisədə 200 min nəfərdən çoxdur. Bununla yanaşı miqrantlar tərəfindən törədilən cinayətlərin sayı azalıb. 2018 və 2019-cu illərdə miqrasiya qanunlarının pozulmasına görə vətəndaşların ölkədən çıxarılması ilə bağlı qərarlar da təxminən eyni saydadır. 3 mindən çox olub. Dağıstan rəhbəri keçən il miqrantların artımının təxminən 50%-ni nəzərə alaraq bunların yaxşı göstərici olduğunu vurguladı. Artım yaxşıdır və biz bundan məmnunuq. Eyni zamanda məsuliyyət xeyli artır. Qanuna tabi olan miqrantların sosial-mədəni uyğunlaşması və inteqrasiyası onların hüquq və azadlıqlarının qorunması üçün şərait yaratmaq vacibdir. Bundan əlavə vətəndaşlar və işə götürənlər ilə də izahat aparmaq lazımdır, deyə Vladimir Vasiliyev vurgulayıb. Respublika üzrə Daxili İşlər Naziri Abdurəşid Məhəmmədov miqrantlar hüquq mühafizə sisteminə və vətəndaşlara hər hansı problem yaratmırlar. Keçən il Kaspiyskdə Respublika çox funksiyalı miqrasiya mərkəzi təşkil edilib. Burada miqranta məşğulluğun rəsmiləşdirilməsi üçün bir çox xidmətlər göstərilir, deyə bildirib. Onun çıxışını şərh edən Vladimir Vasiliyev miqrasiya işindəki uğurları müsbət qiymətləndirdi. Haqqında danışdığımız problemlərin effektiv və məqsəd yönlü həlli texnologiyası
bir çox başqa sahələrdə tətbiq olunur. Bu maraqlı bir təcrübədir. Vəziyyəti əhəmiyyətli dərəcədə dəyişir, deyib. Dağıstan Respublikasının Milli Siyasət və Dini İşlər Naziri Enrik Müslümov da məruzə ilə çıxış edib. Dağıstan Respublika başçısının Grant Şurasına miqrantların mədəni uyğunlaşması nominasiyasının yeridilməsi ilə bağlı təklif dəstəklənib. Dağıstan Respublikasında Daxili İşlər Nazirliyi ilə birlikdə bir sıra bələdiyyələrdə bu mövzuda seminar və görüşlər keçirilib. Metodiki tövsiyələr hazırlanaraq icra hakimiyyəti və yerli özünü idarə orqanlarına göndərilib. Respublika rəhbəri çıxışla əlaqədar şərhində metodoloji tövsiyələr göndərildikdən sonra yerlərdə bunun bələdiyyələrin iş keyfiyyətinə təsir edib etmədiyini təhlil etməliyik. Belə olduqda bu və ya digər məsələnin daha səmərəli həlli yollarını müəyyənləşdirə biləcəyik. Mən eləcə də həbs yerlərində aparılan işləri dəstəkləyirəm, amma nəticələr barədə də danışmaq lazımdır deyə vurğulayıb. Vladimir Vasilyev enerji istehsal edəcək mini günəş və mini külək mənbələri quraşdırmağı təklif edib. Bu, ən kiçik çoban məntəqəsinə belə elektrik xətti çəkmək ehtiyacını aradan qaldırır. Həftəlik yığıncaqda güclü külək nəticəsində son dəfə enerji təminatında fasilə yarandığı müzakirə olunurkən, martın 1-dən 9-una dək kənd sakinlərinin işıqsız qaldıqları qeyd olunub. Başnazirin müavini Vladimir Lemeşkanın sözlərinə görə bu 2-3 saat davam edib. Buna baxmayaraq, Dağıstan Elektrik Şəbəkə Şirkəti vəziyyəti sabitləşdirmək üçün tədbirlər görüb. Vladimir Vasilyev Könüllü Köməkçilər İnstitutunun yaradılmasını təklif etdi. Dağıstan Şəbəkə Şirkəti artıq quraşdırma işçilərinə təlim keçmək üçün lisenziya əldə edib. Tədris mərkəzi könüllü əsasda yaradılacaqdır. Tədbirdə kəskin respirator virus infeksiyası və sətəlcəm ilə bağlı vəziyyətə nəzarət məsələləri də diqqət mərkəzində durub, epidemiya həddinin aşılmadığı qeyd olunub. Bu barədə Səhiyyə Naziri məlumat səsləndirib. Dağıstanda koronavirus infeksiyası halları qeydə alınmamışdır. Dərbənddə qədim qəbir üstü daşların öyrənilməsi üzərində iş davam edir. Nizami Gəncəvi adına parkda kompleks abadlıq işləri aparılırkən, eramızın 10-15-ci əsrlərinə aid qəbirüstü abidələr aşkar edilmişdir. Tarix elmləri doktoru professor Murtazəli Hacıyevin dediyinə görə hazırda abidələrin torpaqdan təmizlənməsi, eskizləri və ortoqrafiyası üzərində iş aparılır. Siz xəbərlər buraxılışını dinlədiniz.